Bəli, Xankəndi şəhərində ötən gün qeyd etdiyimiz kimi Xankəndi şəhərində olan qanunsuz tikintilərin söküntüsünə artıq başlanılıbdır və ötən gün görüntüləri sizə təqdim etdik və dayandığımız bu yer şəhərin mərkəzi meydanıdır və elə ötən gün dediyimiz kimi bir daha qeyd edək, bax həmin gördüyünüz üstəki Azərbaycan bayrağı da Müzəffər Ali Başkomandanımız cənab İlham Əliyevin Xankəndi şəhərində ucaltdığı bayraqdır və bildirmək istəyirəm ki, Azərbaycanın suveren ərazilərində olan qanunsuz tikililərin ümumiyyətlə hamısının söküntüsünə artıq start verilib. Əsasən də işğal dönəmində Xankəndi şəhərində və digər ərazilərimizdə qanunsuz aparılmış tikililər də sökülür. Və ilk öncə bax bu görüntüləri sizə təqdim edək. Ötən gündən bu günə xeyli mənzərə dəyişib ərazidə. Demək olar ki, ötən gün artıq bu binalardan bir hissəsi qalmışdı. Artıq demək olar ki, yarıdan çoxu daşınıb ərazidən aparılır və burada iki bina olub. Bax bu sol istiqamətdə gördüyünüz belə deyək Arsaxın keçmiş o separatçılarının dırnaqarası dövlətin parlament binası yerləşib və həmin parlament binasında qanunsuz olaraq Azərbaycan insanına qarşı qanunlar qəbul olunubdur və bu quldur yuvası artıq mövcud deyil. Sağ istiqamətdə gördüyünüz isə demək olar ki, bunun da yarısından çoxu artıq ərazidən daşınıbdır, sökülən binadır. Bu da dırnaqarası Arsaxı azad edən Döyüşçülər İttifaqının binasıdır. Daha belə səlis sözlə desək, əlləri Azərbaycan körpələrinin qanına batmış canilərin, cinayətkarların oturduğu bir binadır və bu binaların hər ikisi sökülür və sökülmə prosesi tək bunlarla yekunlaşmayacaq. Ümumiyyətlə işğal dönəmində bu ərazilərdə olan bütün qanunsuz tikililər söküləcək. Çünki Sovetlər dönəmində hətta Xankəndi şəhərinin baş planı məhz elə Ulu Öndərimiz Heydər Əliyevin nəzarəti ilə hazırlanıb və şəhərin belə deyək görünüşünə xələl gətirən sonradan yamaq kimi bura qoyulan həmin bu separatçı ünsürlərin yadigarı kimi burada qalan nələr varsa hamısı sökülüb ərazidən çıxarılacaq. Necə ki həm 44 günlük vətən müharibəsində həm lokal antiterror tədbirləri zamanı separatçıların özləri buradan çıxarıldı. İndi isə izləri də buradan belə deyək götürülür. Hal-hazırda burada işləyənlər, həmin işçilər nahar fasiləsindədirlər və nahar fasiləsindən sonra yenidən proses davam edəcək və demək olar ki, ötən gün biz buradan canlı bağlantılarımız oldu, reportajımız oldu. Ötən gündən bu günə mənzərə çox dəyişib. Bax, bu ərazini göstərmək istəyirəm sizə. Bu gördüyünüz ərazidə demək olar ki, bir qat var idi, binanın bir qatı qalmışdı, artıq o yoxdur və söküntü işlərindən sonra bu cür burada olan bu zibirlər, belə deyək, bu dağıntının qalıqları, söküntünün qalıqları yük maşınları ilə ərazidən daşınır. Bəli, ASTV komandası olaraq bu unikal görüntüləri də Azərbaycan televiziyasının tamaşaçıları ilə bölüşmək imkanımız oldu. Xankəndindən çatdıracaqlarım hələ ki bunlardır, söz sizdədir.